Yaşad Fondu tərəfindən şəhid ailələrinin məişət şəraitinin yaxşılaşdırılması istiqamətində işlər davam etdirilir. Fondun əməkdaşları bu çərçivədə Ağstafa rayonunun Yenigün kəndində şəhid Xalətdin Cəlilovun ailəsini ziyarət ediblər. Ailənin mənzil, məişət, sosial vəziyyəti ilə maraqlanıblar. Zəruri ehtiyacların qarşılanması ilə bağlı müvafiq işlər reallaşdırılıb. Qeyd edək ki, Yaşad Fondu yarandığı gündən etibarən mütəmadi olaraq şəhid ailələrini ziyarət edir və onların yaşam şəraitləri ilə yerindəcə tanış olaraq lazımi addımlarını atılması üçün işler görür.